Prezident İlham Əliyevin yanında 2019-cu ilin yekunlarına həsr olunmuş müşavirədə həyata keçirilən sosial islahatlar sırasında ötən il reallaşdırılmış ən böyük sosial paketi də müzakirə olundu. Ölkə başçısı qeyd etdi ki, 2020-ci ildə də sosial islahatlar davam etdiriləcək. Studiyamızın qonağı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyevdir. Elə biz Anar müəllimlə islahatlar barəsində daha ətraflı danışacağıq. Anar müəllim, salam, xoş gəlmişsiniz. Gəlin elə ötən ilin sonunda prezidentin verdiyi 20 milyon manatlıq sərəncamla başlayıq. Azərbaycan Respublikası prezidentinin sosial sahədə həyata keçirdiyi islahatların mərkəzində, yəni onun xüsusi diqqət göstərdiyi belə deyək də, əhali təbəqəsinin biri də şəhid ailələri və Qarabağ müharibəsi əlilləridir. Bundan əlaqədar bu kateqoriyada olan vətəndaşlarımıza bir çox sosial müdafiəsi ilə bağlı bir çox sosial müdafiə və təminat tədbirləri həyata keçirilir və bu tədbirlərdən ən əhəmiyyətlisi onların mənzil məişət şəraitinin yaxşılaşdırılmasıdır və bu proqram 1997-ci ildə Ulu Öndərin müvafiq tapşırıqları əsasında icrasına başlanmışdır və bu gün də proqram davam etdirilir və mən qeyd edeyim ki, 2018-ci ildən başlayaraq ölkə başçısı bu proqramın əhatə dairəsinin daha da genişləndirilməsini deməli, nəzərdə tutan tapşırıqları deməli, vermişdir və bu tapşırıqlar çərçivəsində mənzil təminatı ilə bağlı, yəni sadaladığım kateqoriyadan olan yəni şəhid ailələrinin və müharibə, Qarabağ müharibəsi əlillərinin mənzil təminatı proqramı 2018-ci ildə deməli, 3 dəfədən çox artırılmışdır və 2018-ci ildə 626 mənzilin deməli, paylanması təmin olunmuşdur. 2019-cu ildə də bu tədbirlər davam etdirildi və 934 mənzil deməli, paylanması təmin olundu və sizin qeyd etdiyiniz 20 milyon manat məbləğdə vəsaitin ayrılması da məhz bu proqram çərçivəsində sadaladığım kateqoriyadan olan şəxslərin mənzil məişət şəraitinin yaxşılaşdırılması məqsədindən ayrılmış vəsaitdir ki, qeyd etdiyim kimi, yəni 2019-cu ildə biz 934 nəfərə bu nəfəri mənzil və fərdi evlərlə təmin etdik və dünən də ölkə başçısı bununla bağlı müvafiq yəni, tapşırıqlarını verdi və ölkə başçısının müvafiq tapşırığına biz yəni, dünən baxsaq görərik ki, ölkə başçısı növbəti il, yəni 2020-ci ildə bu il 1500 mənzilin verilməsini nəzərdə tutur və bu istiqamətdə həm Maliyyə Nazirliyinə, həm Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə və İqtisadiyyat Nazirliyinə müvafiq tapşırıqlar verdi. Yəni və beləliklə biz belə deyək 2018-də 626 mənzil, 2019-cu ildə 934 mənzil, 2020-ci ildə isə 1500 mənzil. Mən burada xüsusi olaraq bir məqamı vurğulamaq istəyirəm ki, bu məhz ölkə başçısının bu kateqoriyadan olan şəxslərə olan qayğısının bir təzahürüdür. Mən qeyd edeyim ki, 2018-ci ilin avqust ayında ölkə başçısı deməli, Bakı şəhərinin Qaradağ rayonunda mənzillərin təqdim etmə mərasimində oldu. Həmin mərasimdən bilavasitə sonra, yəni növbəti gündə analoji bir fərman imzalanmışdı. Yəni o həmin fərmanla da 20 milyon nazirliyə vəsait ayrılmışdı və məhz bu fərmanın yəni icrası çərçivəsində 2018-ci ildə bu proqramın əhatə dairəsinin əhəmiyyətli dərəcədə genişləndirilməsi mümkün olmuşdu. Yəni bu onu bir daha təsdiq edir ki, ölkə başçısı bu kateqoriyada olan şəxslər daim onun diqqət mərkəzindədir və ölkəmizin belə deyək də gücü, qüdrəti, maliyyə imkanları artdıqca bu şəxslərin mənzil məişət təminatı ilə bağlı problemləri qısa bir müddət ərzində ölkəmiz tərəfindən həll olunacaqdır. Anar müəllim, müşavirədə ötən il prezidentin şəhid ailələrinə 11 min manatlıq bir dəfəlik ödənişin verilməsi ilə bağlı da danışıldı. Bu prosesin icrası tam nə vaxt başa çatdırılması planlaşdırılır? Bilirsiniz ki, bu proqram da ölkə başçısının təşəbbüsü əsasında icra olunur. Belə deyək də, kifayət qədər maliyyə tutumlu bir proqramdır. 135 milyon manatdan çox bura vəsaitin cəlb olunması nəzərdə tutulur və qeyd edelim ki, bu proqramın icrasına 2018-ci ildə başlanılıb və ölkə başçımız növbədən kənar seçkilərdən sonra
deməli imzaladığı ilk fərman deməli 97-ci il ilə qədər şəhid olmuş deməli ailələrə 11 min manat şəhid olmuş ailələrin belə deyək də vərəsələrinə 11 min manat məbləğində bir dəfəlik ödəmənin verilməsi ilə bağlı olmuşdur. Mən qeyd edeyim ki, Nazirlik tərəfindən bu proqram da tam şəffaf şəkildə, yəni icra olundu və artıq bu proqram çərçivəsində 98% bu proqram icra olunub və 12 min şəhidimizin 18 minə yaxın vərəsəsinə 11 min manat məbləğində ödəmə həyata keçirilmişdir. Burada söhbət 2%-dən gedir. Bu 2% də onunla bağlıdır ki, bu şəxslər müraciəti ilə bağlıdır. Yəni, bunlar sadəcə olaraq bizə müraciət etməyiblər deyə, bunlar ödənişlərini ala bilməyiblər. Yəni, sona qədər bu proqram davam eləyəcək və vətəndaşlarımız müraciət etdikcə biz bu 11 min manat məbləğin ödənilməsini təmin eləyəcəyik. Amma yəni, biz artıq, yəni, qeyd etdiyim kimi, 98% bu proqram icra olunub, 12 min şəhid vərəsəsinin deməli 18 minə qədər vərəsəsinə, 12 min şəhidimizin 18 minə qədər vərəsəsinə bu ödənişlərin həyata keçirilməsi tam şəffaf şəkildə təmin edilmişdir. Bir sual yaranır ki, burada o müraciət eləməyənlər axtarılır mı? Yoxsa necə olub ki, onlar müraciət eləməyiblər? Bu proses əlaqəli bir prosesdir. Yəni, burada tək Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi iştirak etmir. Burada deməli səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Komitəsi, Maliyyə Naziri, digər əlaqəli qurumlar bu prosesə cəlb olunublar. Təbii ki, bu deməli şəhidlərlə bağlı deməli tədbirlərimiz davam edir. Yəni bunun bir neçə səbəbi var. Bəzilərini belə deyək tapmaq olmur. Bəzilərinin yəni statusunun müəyyən olunması ilə bağlı müəyyən hüquqi sənədləri toplayırlar. Yəni burada belə deyək də proses gedir və istənilən şəxsin belə deyək də hüququ olan şəxsin biz müraciətinin təmin olunması nəzərdə tutulur. Anar müəllim, dost xidməti barədə də danışaq. Ötən il ikinci dost xidməti də açıldı artıq və istifadəyə verildi. Daha hansı şəhərlərdə dost xidmətlərinin açılaraq istifadəyə verilməsi planlaşdırılır? Bəli, dünən ümumiyyətlə biz ölkə başçısının sosial sahədə həyata keçirdiyi islahatları təhlil edəndə burada maraq doğuran iki əsas istiqaməti biz görürük. Birinci istiqamət bu əhaliyə olan ödənişlərin deməli adekvatlığının artırılması ilə bağlıdır. Bilirsiniz ki, 2018-ci ildən başlayaraq bu sahədə ciddi tədbirlər həyata keçirilir və 2019-cu ildə iki geniş sosial islahatlar paketi həyata keçirildi və bu islahatlar nəticəsində 4.2 milyon nəfərə əhatə olundu. Bu çərçivədə deməli əmək haqqlarının artırılması, yəni minimum əmək haqqı 93% artdı. Dövlət sektorunda çalışanların əmək haqqısı ciddi əhəmiyyətli şəkildə artdı. Pensiyaların məbləğində 72%-lik bir artım oldu. Bundan başqa da sosial müavinətlərin, əhalinin problemli kreditləri ilə bağlı, məcburi köçkünlərə olan ödənişlərlə bağlı ciddi islahatlar həyata keçirildi. Və bu islahatlar kifayət qədər maliyyə tutumlu olmasına baxmayaraq ölkə başçısının siyasi iradəsi nəticəsində və həyata keçirilən belə deyək də iqtisadi islahatların nəticəsi olaraq, yəni büdcənin artan gəlirlərinin məhz sosial sahəyə yönəldilməsi, yəni bu birinci istiqamətdir, hansı ki belə deyək də sosial minimumların, sosial ödənişlərin artırılmasına. Yəni ikinci istiqaməti isə əhaliyə göstərilən xidmətlərin keyfiyyətinin artırılması. Bu çərçivədə belə deyək də su istifadə hallarının, korrupsiya və rüşvətxorluq hallarının aradan qaldırılmasına yönələn addımların atılmasıdır və burada bu çərçivədə əsas alətlərdən biri də, yəni mən deyərdim ki, sosial sahədə yeni bir model olaraq dayanıqlı və operativ sosial təminat agentliyinin yaradılması oldu və yerlərdə dost mərkəzlərinin yaradılması oldu. Xüsusi olaraq qeyd etmək lazımdır ki, bu təşəbbüs Azərbaycan Respublikasının birinci vitse-prezidenti hörmətli Mehriban xanıma aiddir. Bu təşəbbüsün mahiyyətində belə deyək də əhaliyə bir pəncərə prinsipi əsasında tam, rahat, şəffaf, operativ xidmətlərin təqdim olunması durur və məhz belə deyək də Nazirlik tərəfindən və birinci vitse-prezidentin belə deyək də nəzarəti ilə bu tədbirlər biz qısa müddət ərzində
təmin edə bildik. Dost agentliyinin əsnaməsi təsdiq olundu, strukturu biz təsdiq elədik. Eyni zamanda burada institusional tədbirlər də, yəni inzibati binanın icarəyə götürülməsi, təmiri, bundan başqa bu xidmətlərlə bağlı bu dost modelinin yaradılması, komplektləşdirilməsi və bütün bu tədbirləri biz gördükdən sonra may ayının 9-unda Bakı şəhərinin Yasamal rayonunda, Yasamal və Səbail rayonlarına xidmət göstərən ilk dost mərkəzinin açılışının şahidi olduq. Yəni həmin belə deyək də bu mərkəzin açılışından sonrakı 8 aya biz baxdıqda biz görürük ki, mərkəz tərəfindən 63 min yaxın vətəndaşa deməli xidmət göstərilib. Bu xidmətlər Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin fəaliyyət istiqaməti üzrə xidmətlərdir. Təxminən 132 xidmət burada cəmləşib və bu xidmətlərdən əhalinin məmnunluq faizini biz baxdıqda burada 95%-li bir məmnunluq səviyyəsi görürük və həyata keçirdiyimiz tədbirlərin davamı olaraq 2019-cu ilin dekabr ayının 24-də deməli Xəzər rayonunda 2 nömrəli dost mərkəzinin açılışı deməli baş tutdu və bu mərkəzdə Xəzər və Pirallahı rayonlarına xidmət edəcəkdir. Ümumilikdə isə qeyd edeyim ki, Bakı şəhəri üzrə daha 3 mərkəzin açılışı nəzərdə tutulur. 2 mərkəzi biz 2020-ci ildə açılışını Bakıda nəzərdə tuturuq. Respublikanın digər rayonlarında da bu açılışlar olacaq. Hədəfimiz 2020-ci ilə 10 mərkəzdir. Yəni 10 mərkəzin fəaliyyət göstərməsini biz, yəni ikisi açılıb və daha 8 mərkəzində regionlardan açılışını biz açılış istiqamətində fəaliyyət göstərəcəyik və bu çərçivədə qeyd edeyim ki, Bakı şəhərində 5 mərkəz, ümumilikdə isə Respublika üzrə 31 belə mərkəzin açılışı planlaşdırılır. Bunların hamısı 2020-ci ildə olacaq yəni? Yox, 31 mərkəzi biz 2025-ci ilə kimi açılışını nəzərdə tuturuq. Amma 10 mərkəz 2020-ci ilə kimi? 2020-ci ildə biz nəzərdə tuturuq ki, 2020-ci ilin sonuna Respublika üzrə 10-a yaxın mərkəzin fəaliyyəti təmin olunsun. Ana müəllim, Prezident İlham Əliyevin 2019-cu ilin dekabrın 30-unda verdiyi fərmana əsasən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin strukturunun təkmilləşdirilməsi ilə bağlı da işlərin görülməsi qeyd olunurdu. Bəli. Nələri planlaşdırırsınız? Hansı işlər görüləcək? Ümumiyyətlə bilirsiniz ki, ölkə başçısının bütün məsələlərə yanaşması məhz islahatlarla bağlıdır. Bəli. Yəni dəfələrlə çıxışlarında bildirib ki, islahatlardan başqa inkişaf yolu yoxdur. Yəni inkişaf eləmək üçün islahat bir mənalı şəkildə qarşıya qoyulan vəzifələrdən biridir və alternativ də yol yoxdur. Və bu mənada Nazirlik tərəfindən 2018-2019-cu illərdə Nazirliyin strukturunun təkmilləşdirilməsi, göstərdiyi xidmətlərin keyfiyyətinin artırılması istiqamətində tədbirlər görülmüşdür və qeyd etdiyiniz bu fərman da sosial müdafiə və sosial təminat sahəsində həyata keçirilən islahatların bir tərkib hissəsidir. Bu islahatlar çərçivəsində deməli Nazirliyin tabeliyində 4 publik hüquqi şəxsin deməli yaradılması nəzərdə tutulur. Burada da məqsəd yenə də olduğu kimi, yəni əhaliyə göstərilən xidmətlərin keyfiyyətinin daha da yaxşılaşdırılması, Nazirliyin strukturunun optimallaşdırılması, burada çevikliyin, idarə etmədə çevikliyin təmin olunması ilə ibarətdir. Biz nəzərdə tuturuq ki, burada bu dost konsepsiyası da burada öz rolunu oynadı. Çünki biz dost modelinə uyğun yerlərdə dost mərkəzlərini yaratdıqca Nazirliyin digər belə deyək də, şöbələrini regional əsasda fəaliyyətin təşkil etməyi nəzərdə tuturuq. Mən qeyd edeyim ki, biz deməli Yasamalda yaratdığımız dost mərkəzi artıq Yasamal və Səbail rayonuna xidmət göstərdiyindən biz yerli şöbələrin, oradakı digər yerli şöbələrin, yəni Dövlət Sosial Müdafiə Fondunun məşğulluq xidmətinin yerli qurumlarının fəaliyyətini artıq regional əsasda yəni qururuq. Yəni bu dediyiniz fərmanın da yəni məqsədi məhz Nazirliyin strukturunun təkmilləşdirilməsidir, operativliyin təmin olunmasıdır, işinin keyfiyyətini yaxşılaşdırılması, əhaliyə göstərilən xidmətlərin keyfiyyətini yaxşılaşdırılması və ən nəhayət dost konsepsiyasına uyğun belə deyək də, Nazirin strukturunun dost konsepsiyasına uyğun təşkilindən ibarətdir. Çox sağ olun, Anar müəllim, ətraflı məlumat verdiyiniz üçün. Xatırladım ki, studiyamızın qonağı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyevidir. Biz onunla sosial sahədə olan bir çox məsələləri müzakirə etdik. Hələlik.